Lerik rayonunda qayğıya ehtiyacı olan rayon sakinlərinə ərzaq bağlamaları paylanır. Koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədilə Lerik rayonunda təxirə salınmaz tədbirlər həyata keçirilir. Bu məqsədlə Lerik rayon icra hakimiyyətinin başçısı Rövşən Bağrovun sərəncamına əsasən xüsusi qərargah yaradılıb. Qərargahın iş fəaliyyəti Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərar və təlimatlarına uyğun qurulub. Bu barədə Ümid TV Azərbaycan kanalına Lerik rayon icra hakimiyyətindən məlumat verilib. Qeyd olunur ki, Lerik rayon icra hakimiyyəti ərazi icra nümayəndəlikləri, bələdiyyə orqanları və rayonda yaradılmış könüllü qruplar rayonda az təminatlı ailələrin, xüsusilə yaşı 65-dən çox olan tənha və axıl insanların sosial məişət problemlərini öyrənir və operativ qaydada həll olunmasına çalışırlar. Eyni zamanda rayon ərazisində pandemiyanın yayılmasının qarşısının alınması məqsədilə mütəmadi dezinfeksiya işləri həyata keçirilir. Rayon ərazisində fəaliyyət göstərən Relax Turizm İstirahat Mərkəzində karantinə alınmış vətəndaşlar daim rayon icra hakimiyyəti tərəfindən diqqətdə saxlanılır. Sakinlər göstərilən diqqət və qayğıya görə ölkə prezidentinə və rayon rəhbərliyinə minnətdarlıqlarını ifadə etmiş, ölkəmizdə koronavirusla mübarizə tədbirlərini yüksək qiymətləndirmişlər. Xüsusi karantin rejimi dövründə rayon icra hakimiyyəti ilə yanaşı digər dövlət orqanları, imkanlı şəxslər və ərazilərdə fəaliyyət göstərən kənd icmaları da bu nəcib təşəbbüsə qoşularaq tənha və axıl insanlara ərzaq bağlamaları təqdim etmişlər. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin tapşırıqlarına, Nazirlər Kabineti yanında operativ qərargahın qərar və tövsiyələrinə uyğun olaraq rayon icra hakimiyyətində ərazi icra nümayəndəliklərinin və Yeni Azərbaycan Partiyası rayon təşkilatında yaradılmış könüllülər, Dövlət Sosial Müdafiə Fonunun rayon şöbəsinin sosial xidmət işçiləri ilə birgə davamlı olaraq tənha və axıl insanlara sosial məişət xidmətləri göstərilməsi təşəbbüsü davam etdirilir.